Salam, hər vaxtınız xeyir olsun. Yemək resepti kanalına xoş gəldiniz. Bugün mən badımcan ikrası hazırlayacağam. Bunun üçün əvvəlcə tərəvəzləri axar suda yaxşı yuyuram. Badımcanın qabığını soyuram. Bir neçə hissəyə bölüb kub-kub doğrayıram. Acı suyunun çıxması üçün üzərinə 1 yemək qaşığı duz əlavə edirəm. Pomidoru, qırmızı və yaşıl şirin bibərlərini, yer kökünü, soğanı bir neçə hissəyə bölüb ət çəkən maşından keçirirəm. Badımcanın acı suyunu sıxıb çıxardıqdan sonra başqa qaba əlavə edirəm. Hər birini ayrı-ayrılıqda orta xodda bişirirəm. Badımcana 2 stəkan, yer kökünə isə 1 stəkan su əlavə edib 20 dəqiqə bişirirəm. Pomidoru yarım saata qədər bişirdikdən sonra qırmızı və yaşıl bibəri əlavə edirəm. $200 ml duru yağ və soğanı əlavə edib rəngi biraz çönənə qədər qovururam. Yer kökünü əlavə edirəm. Badımcanı əlavə edirəm. Son olaraq pomidor və biber qarışımını əlavə edirəm. Zövqə görə 1 yemək qaşığı duz əlavə edib qarışdırıram. İkranı öncədən sterilizə etdiyim 720 qramlıq bankalara doldurub qapağını qoyduqdan sonra su qaynayan qazana yerləşdirirəm. Təxminən 30 dəqiqə qaynadıram, daha sonra qazandan çıxarıb qapağını möhkəm bağlayıram. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyəndinizsə, like atmağı və kanala abunə olmağı unutmayın.